Astas da insan tərk edir namazı, astas da proses astas da baş verir. Necə? Namaza görsüz diqqətli deyil. Namazın vaxtlarını ötəri yanaşır. Başlayır süpni qəzaya verməyə. Sonra qəza verəndə fortur qıldır, bir müddət sonra qəza verib iç qılmır. Sonra əsir, zöhr, get-gedə namaza bu cürdə yanaşma tərzi əlindən böyük nemətlər çıxmağa başladı. Bir də aydır ki, artıq namaz qılmır. Heç kəs mən adətən görməmişəm. Hmm. Ki məsələn bu gün bütün gün namazı qılır, 5 ildir, birdənrə çaba dayandırdı. Olar, olara çox azdır. Hmm. Atənədən başlayır, səhlənkar yanaşmaqdan namaz. Ona hmm. görə baxın namazda, namazlarla bağlı olan din namazları, hafizun namazları qoruyan daimun kəlməsi, daim. daim namazda olun, xaşiun xushu ilə qılın. Bir xushu gəlib, bir daim gəlib, bir hifz gəlib. Hifz gəlib yəni namazın vaxtlarını qoru. Xushu gəlib namazı huzuru qəlblə qıl. Daim yəni Elə qılınması ki, daim onamazın halı səndə qalsın. O gərsən ha İmam Ruzanı nazarına ziyarətə qayıdırsan, gərsən o hal səndə necə qalır. Həccə gərsən, gərsən ha, neçə vaxtı o hal səndə qalır, bu, həccin halı da. Elə o qədər də insanda həccin nuru yetən onu tərk edə bilməzdil, düzdür? Baxın, e, namaza diqqətlə yanaşa bilsə bu mənada, inşallah əlimizdən nə olmaz, De. namaz çıxmaz.